Avropadan Azərbaycana könüllü qaydan ailəyə 9 inək və 9 buzov verilib. Bu barədə məlumatı Beynəlxalq Miqrasiya Təşkilatı yayıb. İyulun 29-da təşkilatın Azərbaycan nümayəndəliyi Niderland Krallığından könüllü ölkəyə qaydan ailəyə könüllü qaydışa yardım və reinteqrasiya layihələri çərçivəsində İmişli rayonunda gəlir gətirən fəaliyyətin qurulması üçün 9 baş inək və 9 baş buzov satın alaraq təhvil verib. Bu informasiyanın yayıldığı vaxt deputat Vəhdət Partiyasının sədri Tahir Kərimli başqa bir açıqlaması ilə diqqətə səbəb olub. Deputat əlinin aşağı olmasından kasıbçılıqdan giləylənib. O deyib, Sovet dövründə qardaşlarımın, yeznələrimin, özümün ən müasir avtomobillərimiz var idi. Amma indi nə qardaşlarımın, nə də övladlarımın avtomobili var. Oğlum dostunun Niva markalı avtomobilini idarə edir. Heç nəyimiz yoxdur, hər şeyimi itirmişəm. Deputatın bu gözü yaşlı açıqlamasına jurnalist Vidadi Məmmədov öz Facebook statusunda ironik bir replika verərək bunları yazıb. Tahir Kərimli giləylənib ki, heç nəyi yoxdur. Deputat adamsan, get Avropaya 1-2 ay fırlan oralarda, sonra qayıt gəl. 9 inək, yanında da 9 buzov qapındadır. Hər şeyi gərək biz deyək.